Ürəyim yanır, danışıram. Mənə istisnalar olmaqla sahə göstərilsin ki, orada rüşvət, özbaşınalıq və libasını dəyişmiş korrupsiya yoxdur. Desinlər görək, harda büdcə talançılığı yoxdur. Oğurluq etmirlər. Vəzifələrini isə qanunla yazılan kimi edirlər. Qoy, mətbuatda çıxış edib desinlər ki, mən siz deyən kimi deyiləm, əmək haqqımla dolanıram, sərvətim, aylıq maaşımla formalaşıb. Bunu deputat Razin Rullayev parlamentdəki çıxışında korrupsiya ilə bağlı fikirlərini bildirərkən deyib. Millət vəkili sözlərinə belə davam edib. Stat. Qoy, mən də öyrənim onu. Vətəndaşlar da öyrənsin ki, maaşla məmur necə milyoner olur? 1000, 10000, 100000 hektarlarla torpaq sahəsinin sahibi necə olur? Meşələri, dənizi hasarlayır, əmək haqqı ilə onlarla, yüzlərlə mülk, zavod, fabrik sahibi olur. Maaşla xaricdə adaları necə alır axı? Bu ölkənin əksəriyyət vətəndaşı bu qədər sərvət istəmir, normal və ədalətli həyat istəyir. Ona görə belə danışıram ki, cənab prezidentin tapşırıqları da xalqı razı salacaq səviyyədə yerinə yetirilmir. Hər çıxışında nə qədər xəbərdarlıq edilir? Prezident təyinat edir, amma insanın içini görmək olmur axı. Sonrakı addımlar yalnız Prezident İlham Əliyevin məsuliyyəti deyil. Biz deputatlar da çılpaq həqiqətləri deməliyik. Ölkə yağlı əbbəkdir, daraşıb talıyırlar. Biznes imtiyazla, iş imtiyazla, vəzifəyə təyin etdirmə, kimlərinsə monopoliyasında. Hara əl atırsan, hamısı tutulub. Qalanları ac qalmamaq, ölməmək üçün yaşayırlar. Xahişsiz, minnətsiz əbbəyi parçalayırlar. Xahiş edirəm, mənim, sənin, kimi olur, onun da bir xahişini alabaşına külbaşına edib yola verirlər. Qalanını bəhanələrlə etmirlər, seçiciyə görə minnətdə qoyurlar. Bu ölkəni talayanların, bu ölkənin validatını uğurlayanların, bu ölkədə qeyri-qanuni yollarla varlananların bu dövlətin qurulmasında ya rolu yoxdur, ya da azdır. Statın sonu.